Mən Əliyev Abdünasir Şahlaroğlu. Bu günləri oğlum Əliyev Emil Abdünasirov haqqında danışmaq istəyirəm və onun başına gələn hadisələr və məhkəmə prosesində baş verənlər haqqında məlumat vermək istəyirəm. Bildirin ki, oğlum 2010-cu ildə hərbi xidmətə gedmiş, 2011-ci ildə isə hərbi xidməti bitirərək evə qayıtmışdır. Üstündən 7 il keçəndən sonra, məhz Tərtər hadisələrindən sonra, demək, həbslər başlandı Tərtərdə, ondan sonra isə demək, 2017-ci ilin oktyabr ayından başlayaraq oğlum da çağırılır hərbi prokurorluğa. Baxmayaraq ki, oğlum həmin bölgədə xidmət aparmamışdı, amma onu da o məsələ üzrə vətənə xəyanətdə ittiham eləyərək ora çağırdılar və 2018-ci ilin yanvarın 15-də onun həbs olması haqqında qərar qəbul edədilər. Və bundan sonra məhkəmələr başladı. Demək ki, ilk məhkəmə Gəncə Hərbi Məhkəməsində oldu, 2018-ci il tarixində oldu, 16 avqustda. Və ikinci Gəncə Apellyasiya Məhkəməsi isə 1 noyabr 2018-ci ildə. Və bu məhkəmələr zamanı həddindən artıq böyük qanun pozuntularına rast gəlindi. Mən bunları bir-bir sadalayacağım, çünki hamısını sadalamasa müəyyən hissəsini sadalamaq fikrindəyəm. Ona görə də deyirəm. Demək, Azərbaycan Respublikasının Cinayət Prosessual Məcəlləsinin 260-cı maddəsinin tələblərinə görə 260.1 ifadə yerində yoxlanması haqqında məlumat deyilir. Baxmayaraq ki, bütün şahid ifadələrində göstərilir ki, həmin ərazidə səngərin hündürlüyü 2 metrədən yuxarıdır və ətrafı 200-də səngərin çox güclü minalanmış ərazidən ibarətdir, oranın keçilməsi mümkünsüzdür. Bu, ona görə də orada hadisə yerində yoxlama aparılmasını vəsadətlə qaldırdıq, Allah ki, bu vəsadət təmin olunmadı. İkinci, demək, Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 260-cı maddəsinin tələbinə görə bunu dediyim maddə idi. Cinayət Məcəlləsinin 21-ci maddəsinin tələblərinə görə şəxsin təqsirli olduğuna şübhələr varsa, onun təsdiqini bildirilməsinə yol verilmir, təqsirli bildirilməsinə yol verilmir. Bu məcəllərin maddələrinə uyğun surətdə müvafiq hüquqi prosesdə daxili ittihamın sübuta yetirilməsində aradan qaldırılması mümkün olmayan şübhələr təqsirləndirən şəxsin xeyrinə həll edilir. Eyni ilə cinayət və cinayət prosesual qanunlarının aradan qaldırılmış şübhələri onun xeyrinə həll olunmalıdır. Və burada yetərincə artıq şübhələr var. Çünki bütün şahid ifadədə bir mənalı şəkildə oğlunun xeyrinə verilir və rəsmi sənədlər də təsdiqləyir ki, zərər çəkmiş yalan danışır. Buna baxmayaraq yenə bu maddə pozulur, bunlara yenə də görməməzlikdən gəlirlər. Məhkəmənin Azərbaycan Respublikasının Cinayət Prosessual Məcəlləsinin 25.3-cü maddəsinin tələbinə görə isə daxili inamı və hüquq düşüncəsi ilə sübutlar təqdim edilməli. Cinayət Məcəlləsinin 28.5-ci maddəsinin tələbinə görə isə cinayət məhkəmə icraatının obyektivliyi, qərəzsizliyi və ədalətsizliyini təmin etmək məqsədi ilə şəxsin cinayət törətdikdə təqsirli olaraq olmasına dair mülahizələri əsaslandırmadan işə aid biri digərinə kifayət qədər uyğun gələn mötəbər sübutların məcmasına əsas götürülməlidir. Cinayət Prosessual Məcəlləsinin 33-cü maddəsinin cinayət prosesində heç bir sübutun və ya digər materiallar qabaqcadan müəyyən edilmiş qövbəsi yoxdur. Tələbinə əsaslanaraq Cinayət Məcəlləsinin 351-ci 3.3 maddəsinin tələbinə görə məhkəmə istintaqlar təqdim edilmiş mötəbər sübutların söykənərək ittiham hökmündə çıxarmalı təqsirləndirilən şəxsə qarşı irəli sürülmüş cinayətin törədilməsində onun təqsirliliyini təsdiq edən Cinayət Məcəlləsinin 42-ci maddəsində qeyd olunan halları müəyyən etdikdə isə ona bəraət hökmü verməli idi. Lakin pozuntu baş verdi. Ali Məhkəmənin plenum məhkəməsinin Azərbaycan Respublikasının Ali Məhkəməsinin plenum məhkəmə hökmünü 27 dekabr 1996-cı il tarixində 4 saatlik qərarında 3-cü bölüm bəndinə görə hökmdə işin məhkəmə tərəfindən müəyyən edilmiş halları o cümlədən edilmiş əməli, motivi və məqsədi
Habelə məhkəmənin həmin halları həqiqət olub-olmamasının inamına gəlməsi üçün əsas verən şübhələr şərh edilməlidir. Lakin biz gördüyümüz kimi heç bir hökmlərdə bunların maddələri və haqqında bir məlumat verilməyə də o araşdırmır. Bunların hansı əsaslarla bənzəri mötəbər qəbul olunmasını, digərlərinin isə mötəbər qəbul olunması göstərilmir. Bunlar yəni məhkəmələrdə bir mənalı şəkildə qanun pozuntuları həddindən artıq çoxdur. Baxmayaraq ki, oğlum haqqında yenə deyirəm 29 nəfərin şahid ifadəsi var. Ondan biri cəmi 11-i məhkəməyə keçirilib. İlkin mərhələdə isə 29 nəfərdir və bunların hamısı bir mənalı şəkildə oğluma qarşı heç bir ifadəsi yoxdur. Yalnız bir nəfərin dediyinə əsas götürərək oğluma qarşı 12 il hökm oxudular, çıxardılar və o insanın zərər çəkmişin dediklərinin yalan olduğunu sübut edən rəsmi sənədləri təqdim edəcəm. Bu, əlimdə olan sənədlərdən bu oğlumun hərbi xidməti əla bitirdiyini, burada yazır, mənəvi cəhətdən sağdır, fiziki cəhətdən sağlamdır, vətənpərvərdir. Amma göründüyü kimi sonradan vətənpərvər deyilmiş bunların məhkəmə qərarlarına görə. Və zərər çəkmiş göstərir ki, Şeyb Nəbi may ayının ikisində olduğu zaman düşmən tərəfi keçiblər, amma bu sənəd göstərir ki, həmin insan 1 apreldə təxris olunub. Maraqlı. Bunlar, yəni məhkəmələrdə bir mənalı şəkildə qanun pozuntuları həddindən artıq çoxdur. Baxmayaraq ki, oğlum haqqında, yenə deyirəm, 29 nəfərin şahid ifadəsi var. Ondan biri, cəmi 11-i məhkəməyə keçirilib. İlkin mərhələdə isə 29 nəfərdir. Və bunların hamısı bir mənalı şəkildə oğluma qarşı heç bir ifadəsi yoxdur. Yalnız bir nəfərin dediyinə əsas götürərək oğluma qarşı 12 il hökm oxudular, çıxardılar və o insanın zərər çəkmişin dediklərinin yalan olduğunu sübut edən rəsmi sənədləri təqdim edəcəm. Bu, əlimdə olan sənədlərdən bu oğlumun hərbi xidməti əla bitirdiyini, burada yazır, mənəvi cəhətdən sağdır, fiziki cəhətdən sağlamdır, vətənpərvərdir. Amma göründüyü kimi sonradan vətənpərvər deyilmiş bunların məhkəmə qərarlarına görə. Və zərər çəkmiş göstərir ki, Şeyb Nəbi may ayının ikisində olduğu zaman düşmən tərəfi keçiblər. Amma bu sənəd göstərir ki, həmin insan 1 apreldə təxris olunub. Maraqlı. Və burada da göstərilir. Tarixini də göstərəcəm, hansı tarixdə bunlar baş verib. 1 aprel 2011-ci ildə təxris olunub. Bu təxris olunması haqqında. Amma şahid ifadəsində göstərir ki, bu adam may ayının ikisində hərbi xidmətdə olur və onun yanına düşmən tərəfi keçir. Yəni, bu böyle yalan göstərmək mümkün deyil. Yəni, faktiki olaraq 3 hal şahidi var idi. 3 hal şahidinin heç biri məhkəməyə çağırılmadı. Çünki digəri də göstərirdi ki, zərər çəkmiş, düşmən tərəfdə olub və düşmənlə oturub yiyib içirmiş. Amma bu insan da məhkəmədə təsdiqini tapdı ki, bu insanın günahı yoxdur və o azad olundu. Çox maraqlı bir şeydir. Mənim oğlum haqqında yazır ki, o düşmən tərəfi keçməyib. Amma onlar özü və digəri düşmən tərəfdə olub. Lakin bunlar ikisi də bugün azadlıqdadır və məhkəmə sübut edə bilməz ki, o insan orada olub. Lakin mənim oğluma da sübut edə bilməsə belə, mənim oğluma 12 il həbs edədilər. Hansı ki, zərər çəkmiş də etiraf edir ki, mənim oğlum düşmən tərəfi keçməmişdir. Ümumiyyətlə, bir sözlə deyim ki, bu iş başlayandan, ilk günündən başlayaraq tam qanunsuzluqlar baş verdi. Elə oğlumun ilkin mərhələdə vəkili olub, dövlət tərəfindən tutulmuş vəkil. Mən o vəkili hələ bugün də tanımıram, ya da oğlum tanımır. Yalnız oğlum haqqında həbs qərarı verəndə yanvar ayının 15-də o qərarı verər zaman vəkili sifətini görüb, o dediyinə görə oğlumu deyəcək məhkəmədə, lakin biz onu tanımamış. Yəni, demək olar ki, oğlum tam müdafiəsi halda qalıb, istədikləri kimi də istifadə edə bilirlər. Yəni, bizim hüquq savadımız olmamasından tam rahatçılıqla istifadə edirlər. Bundan əlavə, bütün hallarda, bütün tərtər məsələsinə qayıdıram, indi qayıdırım tərtər məsələsinə. Tərtər məsələsində də eyni hallarla yüzləşirəm. Orada da bütün hallarda vəkillərin qeyri-professionallığı və yaxud da dövlətə yox, sifarişə uyğun hərəkət etmələri görünür və onlardan hətta son zamanlara qədər bir arayış belə istəsin, baxmayaraq ki, müqavilələri var, baxmayaraq ki, onlar mümkünlü miqdarda pul aldılar. Bütün bunlara baxmayaraq, onlar adi bir arayışı verməyə belə çəkinirlər. Nəinki arayışı, bu yaxınlarda biz qəribə bir hadisələ rastladık ki, biz hökmləri ala bilmirik.
məhkəmələrə qədər müraciət edirik. Artıq rəsmi müraciətlərə başlamışıq. Artıq rəsmi müraciət edirik. Çünki axır, demək, vaxt ötür, müddət ötür və biz məhkəmələrə şikayət etmək hüququnu itiririk. Ona görə məcbur olunmuşuq ki, rəsmi qaydada müraciət edək və bu hökmləri alaq. Yəni, ölkə daxili hansı instansiyalardan keçib məhkəmə hələ ki? Yəni? Demək, ona ki, tək ki, orada 3 qrup üzrə gedir və fərdi insanlardır. Demək, 11 nəfərin qrupu 1-dir, 7 nəfərin qrupu 1-dir, 4 nəfər qrupu 1-dir, bir də 3 nəfər fərdi qaydadadır. Və onlardan tək ki, 7 nəfərlə qrup keçib Ali Məhkəmədən, qalanlar hələ ki, apellyasiyanı keçiblər. Və Ali Məhkəmədə keçənlərin də hələ ki, bu günə qədər hələ ki, hökmlərini görməmişim. Oğlunuz da var mərasında? Yox, mənə oğlum hələ ki, mən Ali Məhkəməyi verməmişəm və birinci 7 nəfəri verməklə biz orada olan vəziyyəti analiz eləmək üçün verdik və 7 nəfərdən də göründü ki, 10-15 dəfə məhkəmə qərar verdi ki, qüvvədə saxlanılsın. Sonra onlardan biz Ramiz Rzayevə yaxınlaşdıq və bu məsələ aydınlığa gətirməsini istədik. O hətta dedi ki, mən hələ xəbərim yoxdur ki, tərtər məsələsi üzrə Ali Məhkəmə keçirdi. Yəni, bu dərəcədə səs-küylü, bu qədər aktiv olan bir məsələdə, yəni, bilmirəm, Ramiz Rzayevin bu işə xəbəri yox idi. Sualları ünvanladıq. Həm prezidentə mətbuat üzərindən, həm administrasiyaya, həm Ədliyyə Nazirliyinə ki, bu suallarımız cavablandırılsın və orada burada olan neqativ halları araşdırılmasını tələb elədik. Lakin bugünə qədər cavabsız qalır. Tərtər hadisəsi ümumiyyətlə mən deyərdim ki, ən azan-azarlı bir işdir. Bugünün ən aktual məsələlərindən biridir. Əgər hər hansı bir Azərbaycan vətəndaşı bugün istintaqın ilkin mərhələsində gedən sorğu-suala diqqət yetirsə, mən 100% deyirəm ki, heç bir Azərbaycanlı, heç bir Azərbaycanlı bugün evladını orada göndərməz. Çünki orada yazılanları heç bir insan qəbul eləməz. Və şəxsən mən çox nifrətlə oxudum, onu yazan insan necə əli gəlib, nə qədər orada cəfəngiyyatların olduğu açıq-aşkar görünür. Biz bunları dəfələrlə gözü göstərsək də və oradan çıxarışlar eləyib versək də, buna heç bir reaksiya yoxdur. Mənim oğlumun işində deyəndirəm, bu məhkəmələrdə verilən qərarların birbaşa sifarişli olmasını gətirir. Məhkəmələr sifarişlə hərəkət edilir. Mən əsaslandırmaq istəyirəm. Demək, 2017-ci ilin may ayının 7-sində Beyləqanda da eyni hadisə baş verdi və bir hərbçimiz orada da işgəncələr altında öldürüldü. Və öldürüləndən sonra burada 3 nəfərə, 9 il birinə, 9 il 3 ayda ikisinə 3 nəfər həbs edədilər. Amma tərtərdə tamam qərəzli məsələlər var. Görün, 10 nəfər, 9 nəfərin ölümü, yüzlər insanın ağır işgəncələrə məruz qoyan insanlar 5 il, 3 ilə 6 ay həbs alırlar. Yalnız birinə 10 ildir. Bu da məhkəmələrin birbaşa sifarişə işlədiyinin bariz nümunəsidir. Əks halda necə olur ki, 10 nəfərin, 9 nəfərin ölümündən sonra səbəb olmuş insanlar 4 il məhkəmə, 5 il məhkəmə qərarına həbs olunsunlar. Eləcə də yüzlər insana həbs edir, işgəncələr altında demək, sağlamına xəsarət yetirdiyi halda. Bax, bunların hamısı bir mənalı şəkildə bugün də bir, bu qədər mübarizə apardığımızda, bu qədər suallar ünvanlanmağıza baxmayaraq, bunların cavab verməməsi bir daha o anlama gəlir ki, hansısa qüvvə tərəfindən bunlar bir dəfə olunurlar və bu işdə sifarişli yerinə yetirilir. Demək, tərtər hadisələrində hamı bilir, bu haqda geniş danışmış olurum dəfələrlə, 9 nəfərin ölümü var və ən azıcanlısı budur ki, 9 nəfərin 6-sı bəraət və ya bəraət verici əsaslarla işlərinə xitab verilir. Demək, günahsız insanların 6-sı öldürülüb. Bu artıq rəsmi sənədlərlə təsdiqlənir və 101 nəfərin rəsmi sənədlərlə təsdiqlənir ki, işgəncələrə məruz qalırlar. Amma bu faktiki olaraq bu belə deyil. Bizim görüşlərimiz, apardığımız araşdırmalar nəticəsində məlum olur ki, bu işgəncə alan insanları mən görüşdükdə, mən siyahını olan qabağını qoyanda o insanlar ki, bizim adımız bu siyahıda yoxdur. Demək, bu siyahı daha artadır. Mən dəfələrlə müraciət edirəm ki, bu həbs olunan, o dövrdə həbs olunan insanların dəqiq siyahısı çıxarılsın, verilsin. Heç kəs buna reaksiya vermir. Çünki hər vəşinə bunu ört basıq eləmək istəyirlər. Adicə bir hökmü belə verməyə cəsarət eləmirlər. İstəyirlər ki, o hökmü gizlətsinlər, müddət ötsün və biz Avropaya çıxa bilməyək. Amma şükürlər olsun ki, bəzi işləri biz artıq çıxarmışıq, bəziləri də hazırlanıb. Yəqin ki, bu yaxınlarda onlar da Avropaya göndəriləcək və biz artıq bütün qanunun aidliyi nəzərə alaraq, qanunda nəzərdə tutulan bütün maddələri istinad edərək bu məhkəmələri davam etdirəcək və Avropa məhkəməsinə qədər gedəcək. Əlbəttə ki, qanunlu, sivil yolunu.
Nasibə, bu vəkillərlə bağlı sualım var ki, məsələn, onlar necə tutdular və ailə olaraq siz bundan necə xəbər tutdunuz? Yəni, sizin bundan məlumatınız var idimi? Yəni, ümumiyyətlə, çox üzr istəyirəm. Məsələn, oğlunuzun o tutulma anını necə xatırlayırsınız? O necə baş verdi o hadisə? Məsələn, adam əskəriyə gedib və illərdən sonra gəlir, onu 7 ildən sonra. Yəni, o həmin günü bir əsas... belə deyim, demək, bizi çağırmışlar telefon zənginə və mən və oğlum gəldi, o günü sildi. Biz fikirləşdik ki, biz buradan qayıdacaq oraya, həmişə olduğu kimi. Amma çox təəssüflər ki, gəldilər və orada o gözümün önündə oğlumun qoluna qandal kesirdilər və heç bir vəkil yox idi. Heç bir oğlumun əvvəlki dindirmələrində də vəkillər olmamışdı. Lakin mən oğlumdan... son anlarda soruşdum, yəni son günlərdə soruşdum ki, oğlum, o vaxt sənin vəkilin kim olub? Deyir ki, mən onu görməmişəm, tək məhkəmədə bir nəfəri gətirdilər ki, bu vəkilindir. Artıq bunun həbs olunması üçün saxlanandı dövrdə. Adını da bilmirdi, oğlumuzu vəkil. Adını da bugün də bilmir. Ümumiyyətlə, bu tərtər məsələsində olan vəkillər hamısı dövlət tərəfindən tutulmuş vəkillərdir və onların fəaliyyəti ümumiyyətlə qənaət baxış deyil. Çünki bütün prosedurları hansı ki olmalı idi, onlar heç birini eləmədilər və bugünkü günə də qədər də bizim istədiyimiz heç bir məlumatı vermirlər. Elə bir yəni hər şey məxfi saxlayırlar. Adi bir, yenə deyirəm, biz nə istəyirdik, bir hökmü istəyirdik və yaxud da mən vəkillərdə xahiş eləmişdim ki, qanun pozuntuları, bu işdə baş verən qanun pozuntularının arayış şəklində yazsınlar, hamısı bundan imtina elədi. Bu bir daha onu hansı əsasdan imtina elədi? Siz ailəsiz axı. Heç bir əsası yoxdur. Hətta insanlar var ki, bizim aramızdan, bizim valideynlərdən getdilər, etibarnamə aldılar və o etibarnamə ilə məhkəmələrə getdilər, şəxsən müraciət elədilər. Yenə də onlar o hökmləri ala bilmədilər. Artıq biz məcbur olduq ki, qanuni şəkildə məhkəmələrə poçt vasitəsilə müraciət eləyib və o hökmləri alaq. Yəni bu işin açılmaması üçün bütün yollara əl atırlar ki, biz məlumatlardan kənarda qalaq. İnanın ki, bu məlumatları toplamaq üçün çox çətinlik çəkilir. Əlbəttə ki, amma görünən odur ki, həm vəkillər, hansı ki, bu işdə mən öz vəkilimi nəzərdə tutmuram. Ümumiyyətlə, bu dövlət tərəfindən verilən vəkillər bir mənalı şəkildə demək, bu hakimlərin tərəfində olan insanlardır və məhkəmə proseslərində də dəfələrlə bu haqda onların arasında böyük konfliktlər yaranmışdı ki, zərər çəkmişlər, daha doğrusu həbs olunanlar onların qərəzli iş apardığının üzlərini demişdilər. Bunlara baxmayaraq, bunlar küllü miqdarda pullar da almışlar valideynlərdən. Və bu gündə bu haftada yəqin ki, görünür ki, bu vəkillərin iş görmədikləri, heç bir prosedur qaydalarına rəayət eləmədiklərini görür, bu insanlar artıq onlarla üz-üz olmuş və artıq müraciətlər edirlər ki, bu vəkillər bunlardan küllü miqdarda pul mənimsəmişlər. Baxmayaraq ki, bu gün Azərbaycanda vəkil problemi həqiqətən böyük bir səs-küy yaradır. Azərbaycanda üzdə olan vəkillər hamısı gündə biri işdən uzaqlaşdırılır, vurulur. Lakin bax, bu vəkillər hansı ki, heç bir iş görmədilər, bütün hakimlərin dediyinə razılaşdılar və əksinə bizim evladlarımıza qarşı iş gördülər. Onlar bu gün rahatlığına pullarını da alırlar və rahatlıq işləyirlər. Adları məlumdur münasibə onların? Və açıqı mənim oğlum haqqında heç mən yenə də deyirəm ki, mən bilmirəm, bugün də bilə bilmədim ki, mənim oğlumun vəkili kim olub. Ya da axı məsələn oğlunuz da siz də o vəkildən imtina eləyə bilərdiniz də, yəni niyə eləmədiniz o vaxt? Çünki bilirsinizmi, mən bütün faktları açıqlayırdım, oğlumla müntəzim sürətlə söhbət edirdim və bu bir mənalı şəkildə əminliklə bilirdim ki, oğluma qarşı heç bir fakt yoxdur. Ona görə arxancılığına buna ehtiyac da duymurdum. Lakin həbs olundan sonra mən getdim öz vəkilimi tutdum və iş prosesi bundan sonra başladı. Lakin o vaxta qədər dindirmələrdir, heç bir vəkillə təmin olmadı, yəni hüquqi məsləhətimiz olmadı. Oğlumuzla telefon danışıqları ya ay görüşlər olur mu indi hal-hazırda? İmkan yaradılar mı? Bəli, biz həftədə 2 dəfə telefonla danışırıq, 6 aydan bir görüşürük, 3 aydan bir də demək qısa müddətli görüşlərdə oluruq və evladımla da görüşə bilir. Şükürlər olsun ki, bu cəhətdən bir problemlər yəni, həbsxana rəhbərliyinin sizə ya içəridə oğlunuza münasibəti necədir, nə deyir oğlunuz? Tam normaldır, yəni o haqda bir problemimiz hələ ki, üzləşməmişik, şükürlər olsun ki, hələ ki, öz qaydasında gedir. Ümumiyyətlə, tərtər məsələsi o qədər azalanzalıdır, orada o qədər faktlar var, o qədər öz qanun pozuntuları var ki, onların o cür işgəncə bilməz, heç bir insan, normal insan o işgəncələri dözə bilməz.
Bütün materiallarda deyirlər ki, biz işkəncə verməmişik, o həbsdə olanlara aid edirəm bunları. Amma çox təəssüf ki, özlərinin bir səhvidir bu ki, orada Natiq Qulzadəni, demək o şəkillərin anası göstərdi, rəhmət, anası rəhmətə getdi, Bahar xanım göstərdi kürəyində, demək, şramlarla. Bu şəkli çəkmişdi, çünki ona demək, işkəncə verəndən sonra buraxdılar, 2 aydın sonra yenidən həbs edilir. Eyni ilə Orxan Babayevdir, eyni tərzdə və bunların şəkilləri ona görə qaldı. Amma qalanları heç eləmədilər. Bugünkü gündə deyirlər ki, heç birinə işkəncə verilmə, amma mən görüşdüyüm adamlarla söhbətlərimdə məlum olur ki, bunlar komada qospitallarda yatırlar. Amma bugün də heç biri etiraf edilmirlər, heç bir sənədə bu göstərilmir, rəsmən bulub. Olmur, amma mənə ünvanladığı məktublarda yazılır ki, ayın 22-sinə qədər, mayanın 22-sinə qədər hətta qospitallarda, komada yatanların gözləri bağlı şəkildə qalır. Bütün məktublarda bu ünvanlanır. Gözlər bağlı şəkildə. Bəli, hələ qospitalda bir olaraq gözlərini açmayırlar. Çox maraqlı məqamda, əgər bu həqiqi bir istintaq gedirsə, niyə görə həm demək, saxlananların gözləri bağlı olurdu, həm də döyənlərə işgəncə verənlərə maskada idilər. Axı, bu dindirmək isə açıq-açıqa özlərinin hər bu da onları görməli də olardırlar, amma bunu eləmədilər. Maraqlı məqamdır ki, ilkin mərhələdə onları ilk növbədə gətirirlər, heç nə demədən döyürdülər. Və sonradan, bütün izahatlarında, onların yazdığı izahatlarda onu görən. Onları döyürdülər, bir neçə gündən sonra onlardan soruşdular ki, sən vətənə xəyanət eləmişsən mi? Bunun məqsədi nə idi? Artıq onlar o vəziyyətdə idilər ki, o qorxunun içində nə desə razılaşmağa məcbur idilər və bunları ona məcbur edirdilər. Və o istintaq materialların ilki mərhələnin dindirmənin oxuduqda mən başa düşmürəm, ümumiyyətlə hansı məhkəmədən söhbət gedə bilər. Ümumiyyətlə o məhkəmədəmi? Ümumiyyətlə o istintaq keçibmi? Yox, sadəcə istədiklərini yazıb, istədiklərini qol çəkdiriblər. Və bütün məktublar bunu təsdiq edir. Bütün məktublarda məndə hər birinin ayrı-ayrı... Məhkəmədə özləri də onu etiraf edirlər, düzdürmü yəqin ki? Bilirsinizmi, məhkəmədə... Onu təzyiq altında, işgəncə altında alınmış ifadələr. Biz onu deyə bilmirik, çünki qapalı keçdiyi üçün biz məhkəmədə... Bəli, qapalı keçdiyi üçün bu məhkəmədə deyə bilmirik, amma bizdə Salih Qafarovun həyat yoldaşı, Valide Əhməd Oyelçinin anası və Ozan Vedevin həyat yoldaşı bu məhkəmələrdə iştirak edir və orada etiraflar var, bəli. Ki, bunlar işgəncələr altında bu izahatları verməyə məcbur olurlar. Lakin bunlar protokollarda göstərilmir ki. Və həmin o hərəkətlərdə məhkəməyə müraciət şikayət ediblərmi ailələr? Məsələn, bu istintaqlı hərəkətindən bağlı. Bəli, bugünkü gündə bu məhkəmələr davam edir. Bugünləri bu yaxınlarda... Yox, üzr istəyirəm, nasıl məhkəməni demirəm. Məsələn, bu işgəncələrlə bağlı, hansı ki, məsələn, bölmədəmi, ya haradasa o ifadəni alandakı eləyiblər o uşaqlara qarşı. Bu, həmin o yerin özünü məhkəməyə vermişsinizmi, şikayətlər olubmu onlarla bağlı? Bu dəqiqə, yenə onu deyirəm, biz o işgəncələrin əlaqədar, onsuz da o verilib. Natıvan verib onları işgəncə verənlərin əlaqədar və Validə xanım da verir, bütün bu məhkəmələr bu gün də davam edir. Həmin məhkəmələrdə hətta bir daha göstərdi ki, bu valideynlərə, zərər çəkmişlərə qarşı münasibət tamam başqadır. Demək, bu məhkəmələrdə Şəki məhkəməsində demək, Mirbahaddin Hüseynov, Məhkəmədən zərər çəkmişlərə qovdu və o insanlar ki, işgəncə vermişlər, onları qəhrəman kimi təqdim elədi. Və təsəvvürlüyün, zərər çəkmiş qovulur, məhkəmə prosesindən qovulur. Məhkəmələrin bu tipdə aparılması bir daha göstərir ki, bu qərəz ilk gündən bu günə zəni davam edir. Bugün heç olmazsa bu günlər bu qədər səs-küydən tutar dayandırılsın, yox, əksinə, üstünə gedirlər. Niyə elədilər? Götürdülər, 6 il vermişlər, ilkin mərhələdə, apellyasiya məhkəməsindən 15 elədilər. Üstlərindən müddəti alırlar. Elə bir gün ki, bütün bu səs-küyün arxasında öz istədiklərini edib bizə sübut edirlər ki, biz istədiyimizi edirik, gedin, nəyə bacarırsınız, onu deyirik. Və bunu sübut edirlər bizə və fakt olaraq da bu baş verir. Biz nə qədər şikayət eləsək də, heç kəs buna reaksiya vermir. 9 nəfəri öldürən insana, 100-dən insana işgəncə vermiş insana 5 il iş verirlər. 6 il verilər və apellyasiya məhkəməsindən yenə də azaldılar. Ali məhkəmədə tamamilə bıraxsalar, mən bunu şübhə eləmərəm, görmərəm, heç maraqlı da yanarməz mənə, çünki bu gözlənilən bir şeylərdir. Artıq bunlar baş verir. Biz bunları görürük, hər kəs də görür, bütün Azərbaycan xalqı da görür və yenə deyirəm, çox təəssüf edirəm ki, o materialları mən Azərbaycan xalqının qarşısında çıxara bilmirəm. Çox istərdim ki, bütün Azərbaycan oxusun onları, görüm kim evladını əsgərliyə göndərərdi. Ordunu bugünə qoyanlar nəyi fikirləşdilər, nə etdilər bu orduyla, nə etməyən istəyirlər və nəyə nail oldular.
Bunun da ayrı olur ki, Azərbaycanın bu gün orada sıfır dərəcəsində indi. Heç kəs öz xüsusiyyətlərini, fərdi keyfiyyətlərini göstərək bir gün düşmənlə qarşı-qarşıda durmayacaq. Çünki tərəflər hadisəsi bir daha sübut edir ki, Azərbaycanın döyüşən olanların hamısını məhv elədilər. Şəxsən Prezident İlham Əliyevin özünü mükafatlandırdığı 2016-cı il aprel döyüşlərinin qəhrəmanları hansı ki medallar təqdim etmişdir, hamısını oradan uzaqlaşdırdılar. Mən şəxsən o administrasiya olanda o şəkilləri təqdim etmişəm, göstərmişəm və bugün o insanlar orada deyildir. Azərbaycanın döyüşən olanları hamısını oradan döydülər, məhv elədilər və oradan uzaqlaşdırdılar və bunun məsuliyyəti kimin üzərindədir? Niyə araşdırmalı ki, neçə nəfər o 4 ay hərbidən uzaqlaşdırdı və bunlar kim idi? Baxın, mənim öz oğlumu götürürəm. Mən yenə deyirəm, mənim ailəm hansı döyüşdə olan insanlar olub. Oğlum heç bir Azərbaycan vətəndaşı idi, orduya çağırılmamışdı. Hərbiyə çağırılış yox idi. Özü gəldi, getdi. Nə oldu? Bir oğlum var idi. Onu da 7 il öncə çağırdılar ki, vətənə xəyanət edib. Kimin qeyrəti var idi, kimin ruhu var idi, döyüş ruhu var idi, hamısını sındırdılar, məhv elədilər. Və bunu, bilirsən, başqa adı ola bilməz idi. Ordunu bu cür sındırmaq mümkün deyildi. Mən yenə deyirəm, insanlar bu dərmənin danışılığına fikirləşir. Çünki bilmirlər ki, mən nələri bilirəm, mən nələri oxuyuram, mən onları deyə bilmirəm. Məhkəmə sənədlərdə hər şey oxuyan insan şəxsən məni öldürsələr belə mən bir övladım da olsa yana qoymazdım. Çünki orduda baş verənlər bir daha onu göstərir ki, Azərbaycan ordusuna divan tutulur. Divan tutulur, sadəcə şəkildə. Buna da müşahidə edirlər. Bunun hərbdə olan zabitlərimiz daim sadəcə bunu müşahidə edirlər. Daha doğrusu, yüksək vəzifələrimiz. O materialları bəymələr oxumurlar. Azərbaycan ordusunda o əsker göndərəndə biz evdən göndəririk ki, geçsin əskərlikdə tozqun şəkildə evə qayıtsınlar. O boyda kontinenti o günə salırlar. Bu, heç kəs buna görə cavab vermir. Alıb 2-3 nəfə gizirli mayoru həbs eləməklə bəyənmə iş bilir. Bu, başından axıb bilinir ki, bunun müdafiə xətti haradadır və orada hansı kimlər buna görə cavab deyilir. Niyə onlar həbs olunmadılar və yaxud heç olmasa işindən uzaqlaşdırmadılar? Bugünlərdə bu proses gedir. Son zamanlarda gedir. Axır vaxtda biz özümüz də bilirik. Qarabağ döyüşlərində bu qədər itki olmamışdı, ondan sonra bu qədər itkilər baş verdi. Bugün də o itkilər davamlı şəkildə gedir. Və bunların dələ olan itkiyə sarmaq olar. Təkcə bu deyil ki, Azərbaycanın döyüş qabiliyyəti olan neçə hərbicisi tərtər hadisəsində uzaqlaşdırdı. Hansı ki, onlar artıq təcrübəsi var idi. Hansı ki, onlar kəşfiyyat yolu keçmişdi, hansı ki, döyüş yolu keçmişdilər. Bunları nəyə nədilər? Hamısını uzaqlaşdırdılar. Niyə? Səbəb nə idi? Sonra da məlum olur ki, bunlar zərər çəkmiş kimi tanınırlar. Zərər çəkmiş kimi. Bəli, zərər çəkmişsə, nəyə görə hərbə qaytarmadı? Çünki onların qaytaracaq gücü yox idi. Artıq onlara o qədər işgəncə verilmişdi ki, onlar artıq hərbidə döyüş qayıdıb qulluq eləməyə halları yoxdur. Bax, vəziyyət bu yerdə. Tərtər məsələsi çox acınacalıdır. Bugün də deyirəm, yəni bu yəqin tarixə yazılacaq, filmlər yazılacaq, burada kitablar yazılacaq, çıxıb qeydlər olacaq və tarix bunu araşdıracaq və axırına köməkləyəcəkdir. Mən yenə deyirəm, müdafiə naziri araşdırmalıdır. Nəcməddin Sadıqov araşdırmalıdır, Zakir Həsənov araşdırmalıdır. Prezident Ali Başkomandan bu işi araşdırmalıdır və konkret cavablar ortaya çıxmalıdır. Və biz orada dəfələrlə ünvanlarla suallarımıza cavab olmalıdır. Və ən azından yenə deyirəm, heç olmaqda azadlanan sadalığın insanlar açsınlar o məhkəmə sənədlərinə bir nəzər yetirsinlər və oradakı biaburçılığı görsünlər. Heç bir insan ona dözməz. Mən inanmam ki, onlar da buna dözərlər və oradakı məhkəmənin hansı qərəzdə olduğunu anlayarlar. Və bu günləri hərbi prokurorluğun törətdiyi cinayətlər hamısı üzə çıxar. Və insanlar o qədər insan saxlandı. Onlar elə-belə buraxıldı, mən inanmıram. Çox təəssüf ki, mən buna inana bilmərəm. Orada rəsmi deyilsə də, amma biz bilirik ki, minlər adam saxlanılmışdı. Hələ 51-ci 051-dən deməli deyildim bunu, amma 500-ə yaxın insan saxlanmışdı. Bu şahid ifadələri deyir. Bunlar gizlətçilər belə şahid ifadələr. Bunlar rəsmi deyil, amma mən rəsmi olan tərəfindən duram və rəsmi olan tərəfi də göstərir ki, insanları öldürüblər və işkəncəri məruz qoyaraq bunları alırlar. Çox maraqlı təzadır. Burada deyir ki, işkəncə verilən insanlar azad olunur, həbs olunur, azad olunur və yaxud da işkəncə verilənlər ölürlər. Amma həbs olunur, günahkar sayılan insanlara deyir, biz işkəncə verməmişik. Nəfər olur ki, günahsızlara işkəncə verdim, günahkar bildiyi işkəncə vermədim. Bu nə qədər məntiqlidir. Yəni, bu bütün ifadələr ən ağır formada verilmiş işkəncələr altında alınır. Və bu 9 dəfərin işkəncə altında ölməsi də bir daha sübut edir ki, burada işkəncələr ağlaz gəlməz olur. Bunun hamısını sadalayıblar, mən bu dəfə sadalamaq istəmirəm onları.
Bəs son olaraq nə demək istəyirsiniz? Müraciətləriniz bu işlə bağlı? Mən hər dəfə bu işlə müraciət etmişəm Ali Baş Komandana. Və yenə də müraciət edirəm ki, tərtər işi araşdırılmalıdır və bu araşdırmalarda ictimaiyyətdən də, valideynlərdən də orada olmalıdır. Bütün bilinən verdiyimiz məlumatları onlara vermək hazırıq, əlimizdə olan məlumatları verməyə hazırıq və bu işin araşdırılmasını tələb edirik. Bu, ən çox da ordunun bugünkü durumunu düzəltmək üçün, normal vəziyyətə gətirmək üçün, orada baş verənlərin qarşılıq almaq üçün, bu neqativ halların qarşısının alınması üçün bu iş aparılmalıdır. Bu, durmadan bu orduda təkmilləşdirmə gedir, deyirlər. Bir yandan deyirlər ki, bütün ərazini nəzarət altındadır. Prezident özlə çıxdı şəxsində dedi ki, ikinci peşimiz çıxanda bu bütün dünyayı nəzarətləyəcək, amma öz ordusunun göründüyü kimi sərhədini nəzarətləyə bilir. Yəni, aslında nəzarət edir. Sadəcə olaraq bu faktları, sübutları ortalığa gətirə bilmirlər, çünki onlar yoxdur. Həmin sərhəd bölgəsində 3 dənə müşahidə qurğusu var, adları da hər şey dəfələr demişik, amma bunlardan da bir fakt verilməlidir. Yəni, bu bir daha deyirəm, bunun qərəzli olmasının heç bir şübhəm yoxdur və bunu deyirəm və bunu sübutləməyə də hazırım. İmzalanmış 352 imza, hamısının pasport seriyasıyla müraciəti var. Oğlumla bağlı. Bəli, oğlumla bağlı. Bu, geniş bir materialdır. Yəni, elə vədərdim ki, görəsiniz, belə görünsün. O müraciətdir, kənd cəmiyyətinin müraciətidir və bu müraciət edirlər ki, bu insan bunu eləməyə qadir insan deyil, bunu biz tanıdığımız üçün xahiş edirəm, obyektiv məhkəmə aparılsın.